Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Bugünleri Allah'ın izniyle, gücü ve kuvvetiyle mühim olan bir meseleni danışacağım Allah'ın izniyle sizinle beraber. Bu meseleni müzakere edeceğim. Hansı ki özüm bunu eşitmişəm. Bizim şeyhlərdən biri, Allah qorusun şeyhi, Şeyh Bəsim Cəvabira, İmam Albani'nin tələbələrindəndir. Şeyh Albani ilə Şeyh Bəsim Cəvabira arasında olan bir məsələ. Diqqətli olun, Subhanallah. Ola bilsin ki, bu çoxlu-çoxlu insanların Allahın izni ilə, Allahdan dilirik ki, bucun olsun. İnsanların hidayət olması üçün səbəb olsun. Hansı ki, bu hadisə baş verəndə yüzlərlə insanın bidətdən uzaqlaşıb sələfin mənhəcinə gəlməsinə səbəb olub bu hadisə. Hansı ki, siz də eşidəcəksiniz. Uca Allahdan dilərəm ki, Allah subhanahu wa ta'ala ixlaslı olmağı müvəffəq eləsin sözlərimizə və əməllərimizə. Və həmçinin Allahdan dilərəm ki, Allah subhanahu wa ta'ala nəfslərimizin şərindən bizi qorusun. Sırf Allahın razılığını qazanmaq üçün bu məsələni müzakirə edək. Mövzuya keçirəm. Bunu mən hansı ki şeyxin dərsindən izləmişəm. Şeyx də özü bu məsələni yaşayıb. Şeyx Bəsim, Allah onu qorusun, İmam Albani'nin böyük tələbələrindəndir. Hansı ki hal-hazırda üstaz doktordur. Yəni universitetlərdə dərs keçir. Saudiyada oxuyub. Bakalavrus Saudiyada oxuyub. Magistratura, doktorantura. Uzun illər həm Saudiyada, həm də Yordaniyada universitetlərdə şəriət fakültəsində hədis bölümündə doktor işləyir. Şeyx Bəsim buyurur ki, Hafizahullah, bu hadisə hansı ki baş verib Şeyx Albani ilə onun arasında 1973-cü ildə. Diqqətli olun, Subhanallah, bu mövzu o qədər mühüm mövzulardandır ki. Şeyx buyurur ki, 1973-cü ildə mən orta məktəbi bitirmişdim. Şeyx Bəsim deyir ki, 1973-cü ildə orta məktəbi bitirmişdim. 16-17 yaşım var idi. Bəlkə də biraz çox. Şeyx deyir ki, tələbəlik illərim idi. Hansı ki, o mənhəc üzərində idim ki, təkfirçi olmamışdan öncə İxvan Müslimin mənhəc üzərində idim, Subhanallah. Deyir, təkfirçilikdən öncə nə idi? İxvan idim, deyir. Sonra buyurur ki, bizim bir şeyximiz var idi. Hansı ki, bu fikri bizə öyrətmişdi. O da Seyyid Qutub'un kitablarını keçirdi və Seyyid Qutub'a yəni möhkəm şəkildə, ciddi şəkildə təəssüfkeş idi. Seyyid Qutub da İxvan Müslimin mənhəcinin banisi olub. Yəni gecə gündüz bunun kitablarından keçirdi bizə və buna dəvət edirdi. Sonra Şeyx Bəsim deyir ki, Həfizahullah, Allah onu qorusun. Biz Seyyid Qutub'un kitablarını oxuya-oxuya gördük ki, məsələlər başqa cürdür. Seyyid Qutub'un da fikri nə idi? Yəni, müsəlman ölkələrinin hakimləri kafirdir. O məscid, orada, o dövlətlərdə namaz qılmaq olmaz. O məscidlərə getmək olmaz. Və biz də deyək, nə deyik? Məscidləri tərk etdik. Məscidləri tərk etdik. Hətta cümə namazlarını deyir, evlərdə qılırdı. Subhanallah. Cümə namazlarını deyir, evlərdə qılırdı. Bu cür nə deyir? 6 ay, 7 ay davam etdik. Əksəriyyətimiz də deyir, cavan idik. 20 yaş, 25 yaş, 30 yaş. Aramızdan deyir, amma müəllim olanlar var idi. Aramızdan məktəblərdə, mədrəsələrdə müəllim işləyənlər var idi. Baxmayaraq ki, müəllim idilər, dünyanın fənlər keçirdilər, lakin bu mənhəc üzərində idilər. Beləliklə,
Subhanallah. Deyir ki, Şeyh Albani, rahimahullah, Yardaniye gelir, deyir, ziyaret. Şeyh Albani, Allah ona rahmet eylesin, kızının birini Yardaniye ere vermişti. Kızını ziyaret eləmək üçün gelirdi. Deyir ki, bizim halımızı ona haber veriblər. Şeyh Albani deyiblər ki, belə bir cemaat var, cavanlar toplusu. Bunlar hamını təkfir edir özlərindən başqa. Və mescidlərə getmirlər, cümələri evlərdə qılırlar. Subhanallah. Bilirsiniz o silsiləvi təkfir hansı ki, onun əsli yoxdur İslamda. Bu vaxtda inşallah danışacaq Allah'ın izniylə. Yəni, bu cürünə bir gənclər toplusu var. Danışa bilərsən şeyx onlarla, söhbət edə bilərsənmi? Daha doğrusu, üzr istəyirəm, onlar şeyxə xəbər veriblər. Şeyx deyib ki, mən onlarla görüşmək istəyirəm, subhanallah. İmam Albani deyib ki, mən onlarla nədir? Görüşmək istəyirəm. Şeyx Bəsim deyir ki, bizə xəbər göndərdilər ki, İmam Albani sizinlə görüşmək istəyir. Deyir ki, biz bu xəbəri eşidəndə, hansı ki bizə xəbəri gətirən, dedi ki, Şeyx Albani sizinlə görüşmək istəyir. Biz dedik ki, görüşmək istəyirsə, o gəlsin bura. Biz onun yanına gedən deyilik. O cəmaat təkəbbürü cəmaat olur, həqiqətən. Elə bundan sonra görəcəksin olan təkəbbürünün yəni, nəticələrini Allah qorusun. Deyir ki, aramızda deyir, bir nəfər yaşlı var idi. O da məktəbin deyir, müəllimi idi. Ədəbli, əxlaqlı birisi idi. O dedi ki, yaxşı deyil. Yəni, o yəni, alim adamdır. Yəni, ayıbdır, biz o bizim yanımıza gəlsin. Biz gedək o yanına. Onsuz da biz haqq üzərində, elə deyilmi? Kim olursa olsun, Albani olmuş, kim olursa olsun, biz gedəcəyik, onsuz da biz haqq üzərindəyik, gedim onunla danışacaq. Beləliklə deyir ki, Şeyx Bəsim, həfizahullah, getdik deyir Şeyxin evinə, Şeyx Albani'nin evinə, məğrib namazında deyir, çatdıq ora. Bunlar mən səs yazısından tərcüm eləmişəm, ona görə belə cümlə-cümlə gedir burada. Məğrib namazında deyir, çatdıq deyir evinə, Şeyx Albani'nin olduğu yerə və başladıq deyir onunla danışmağa. İşa namazının deyir vaxtı çatdı. Şeyx Bəsim deyir ki, işa namazının vaxtı çatdı. Qalxdım deyir azan verdim. Deyir ki, mən özüm deyir. O əhvalatı hansı ki yaşayıb, o bizim müəllimlərdən hansı ki Şeyx Bəsim Həfizəhullah özü danışır buna. Qulaqlarımla eşitmişəm və oradan nədir? Tərcümə gedib bu ildə yəni keçən illəri Allah razı olsun şeyxdən görüşdüm. Dedim ki, bəs bu dərsi tərcümə eləmək istəyirəm. O da canla başla dedi ki, eləyə bilərsən. Elhamdülillah. Bu Allahın lütfüdür bizim üzərimizə. Allah bizdən qəbul etsin. Şeyx Bəsim deyir ki, qalxdım deyir, azan verdim. İşa namazının azanını və sonra iqama verdim. İqama verəndə Şeyx Albani dedir, oturub deyir. Şeyx Albani dedi ki, siz mənə qıldırırsınız namazı, yoxsa mən qıldırım sizə. Yəni, mən imam olum, yoxsa sizdən kimsə imam olsun. Şirə verin, subhanallah, onların ədəbsiz olmaqlarına. Allah bizi sabit eləsin. Dedik ki, yox, şeyx, biz sənin küfürünü etiqad edirik. Sən kafirsən. Necə sən danlı namaz qılaq? Şeyx Albani də deyib ki, mən isə sizin imanınızı etiqad edirəm. Siz mənə görə kafir deyilsin. Şeyxin, siz deməyin, burada məqsədi var imiş. Allah şeyxlərə rəhmət etsin, alimlərə. Şeyx deyir ki, yaxşı deyir, qıldırın deyir. Aramızdan deyir, biri deyir, namazı qıldırdı deyir. Namaz bitdikdən sonra başladıq deyir, nədir? Şeyxinə oturmağa. Namazdan sonra münazara başladı. Niqaş, debat. Bu cəmat. Biz deyir, sayımız deyir, haradasa 15-20 nəfərdir. Və şeyx də tək. Həmişə olduğu kimi. Şeyx deyir ki, Şeyx Bəsim deyir ki, yadıma gəlir. İlk sualı bu oldu ki, Şeyx Albani'nin. Niyə görə hakimləri təkfir edirsiniz? Yəni, bu fikirə düşməkdə sizdə məqsəd nə olub? Səbəb nə olub, daha doğrusu, özür istəyirəm. Niyə görə bu cəmatı, hakimləri, müsəlmanları niyə görə təkfir edirsiniz, subhanallah? Nə oldu ki, siz bu cürünə gəldiniz, bu məqama çatdınız? Deyir, ilk oxuyacağımız ayətlər bunlar oldu. O mən ləm yəhkum bimə ənzəlallahu fə uləikə humul kəfirun əl-fəsiqun əz-zalimun. Necə ki, bildiyiniz kimi, Əl-Maidə surəsinin 43-44-45-ci ayələ səhv eləmirəmsə. Kim Allahın hökmü ilə hökm vermirsə, onlar kafirlər, zalimlər, fasiqlərdir. Üzr istəyirəm.
Deyir ki, bu ayətlər deyir, oxudu deyir, oxudular. Şeyx deyir ki, Şeyx Basin deyir, biz bu ayətləri oxuduq ki, nə cür biz təkfir eləmək ki, Allah Quran-ı Kərimdə deyir ki, kim Allahın hökmü ilə hökm verməzsə, onlar kafirlərdir. Biz də burada yaşayırıq, bu rəhbər kafirdir. Buranın polisi, yəni vayinlisi, işçiləri, hamısı nədir? Tabi olduğuna görə. Bəs yaxşı, cəmaatın günahı nədir? Cəmaat da susur, onlara baş qaldırmır, onlara heç nə demir, ona görə bunlar da cəmaat kafirdir. Fikir versin, subhanallah. Yəni, zulümətun fəvqabatı, subhanallah. Zülmətdir, həqiqətən. Cahillik, zülmətdir. Və lə həvlə və lə quvvətin ləbillə. Yeri gəlmişkən, burada dayanıram, inşallah bura dönəcəm. Başqa şeyxlərdən biri, hansı ki bunu da Allahın gücü qüvvəti ilə özüm eşitmişəm, o dərsdə olmuşam, dinləmişəm ki, şeyxlərimizdən biri danışırdı. Deyir ki, təkfir cəmaatının deyir, ən böyüklərindən biri ilə danışdım deyir. Yəni, bu təkfirdə deyir, o qədər həddini aşmışdı ki, deyir, subhanallah. Bayaq dediyim kimi, bayaq ki, cəmaat kimi, hamının nədir? Hamını təkfir edir. Özündən başqa deyir, hamının nədir? Təkfir edir. Və deyir, onlarla deyir, danışanda, onların deyir, ən başçılarınla, hansı ki başçısıydı deyir onlarda, başqa bir şeyh danışır bunu. Deyir, dedim ki, hər küfür eləyən, niqaşımız düşdü onunla deyir, debat elədik. Hər küfür eləyən kafir olmur. Bu qaydalar gələcək inşallah. Hər zülüm eləyən zalim olmur. Hər fasiqli eləyən fasiq olmur. Yəni, bunların arasında nədir? Fərqlər var. Həmçinin bunların şərtləri var. Bu məsələlər bu cür nə deyil? Bu cür nə deyəndə, dedi ki, yox, bu qaydalarla səninlə barışmıram. Yox, üzr istəyirəm. Dedi ki, yaxşı, barışıram qaydalarla. Dəlillər deyə mənə gətirdi. O deyir ki, məndən dəlillər istəyirdi ki, nə cür ola bilər deyir, insan deyir, küfr eləsin, küfrü əməl etsin, kafir olmasın. Bunlar haqqında inşallah geniş danışacağız Allahın izniylə. Ola bilsin ki, bu dərslər olmasa da, bundan sonraki dərslərdə inşallah. Nə cür ola bilər ki, insan zülüm eləsin, zalim olmasın. Nə cür ola bilər ki, insan fısıq eləsin, fasik olmasın. Şeyx deyir ki, mən ona dedim ki, bax, bu cür nə deyil də məsələlər. Deyir, ona dedim ki, əgər sən dediyin kimidirsə, sən dediyin doğrudursa, onda mən sənə bir dənə məsələn deyəcəm. O deyib ki, buyur şeyxə deyib. Şeyx deyir ki, Yunus aleyhissalam, Allahın salamı olsun bütün peyğəmbərlərə və bizim peyğəmbərimizə Muhammed sallallahu aleyhi ve sellem. Yunus aleyhissalam balığın qarında olanda deyib ki, La ilahe illa entə subhanəkə inni kuntu minəz-zalimin. Allaha tənzih edib, subhanə və tealəni, özünün günahını etiraf edib, sonra deyib ki, mən özümə zülüm edənlərdən oldum. Şeyx deyir, dedim ki, bu ayə nə deyirsən? Cavabı görür, nə olub, subhanallah. Deyib ki, Yunus balığın qarında olanda kafir idi. Subhanallah. Həqiqətən, dəhşət. Zülmətdir, vallahi ki. Elmsizlik, bəladır. İnsanlar elmsizliyi uzbatından öz nəfislərinə ibadət edirlər. Vallahi. Kitaba, sünnətə tabi olmayanda insan kimə ibadət edir? Öz nəfsinə, subhanallah, nəfsinə. Nəfsi ona nə deyir? O da onu həyata keçirir. Qayıdıram mövzumuza. Harada qalmışdıq? Namazdan sonra deyir, Şeyx Bəsim deyir ki, namazdan sonra nə başladı? Hivar, yəni münazara. Şeyx bizə sual verdi ki, nə cür oldu ki, bu fikirlərə nail oldunuz? Nə cür oldu ki, bu fikirlərə gəlib çatdınız? Bu fikirlər daşırsınız. Biz də bu ayətləri oxuduq deyir. Bu ayətləri hansı ki, Maidə surəsində keçən ayətləri. Şeyx Bəsim deyir ki, İmam Albani rahiməhullah deyir, o qədər dəqiq idi ki, subhanallah. Məsələlərdə deyir, o qədər dəqiq idi ki, mümkün deyildi ki, onunla kimsə danışsın deyir. Şübhəsiz ki, nədir? Yəni, kitab sünnət üzərində. Yəni, elmi münazaralarda mümkün deyil kimsə ondan danışsın deyir. O qədər dəqiq insan idi. Yəni, uslubu nə idi? Uslubu o idi ki, ağacı budaqlamırdı. Kökündən vururdu. Məsələn, bir mövzunu götürürdü. Sənin problemin nədir? Problemin odur ki, o mən ləm yəhkum bimə ənzəl Allah. Kim Allahın hökmü ilə hökm vermir? Onlar kafirlər. Bu mövzunu deyir, bitirməyincə, Şeyx Bəsim deyir, başqa mövzuya keçməz heç vaxt. Əslində elə bu cür nə olanda yaxşı olur. Çünki fikirlər dağınıq olanda hərə bir şey danışır məclisdə, hərə bir şey deyir, nədir? 10 gündə davam eləsə, ortaq məxrəcə gəlmək olmur. Amma bir-bir, Şeyx Albani rahiməhullah bu cür nə idi? Bir-bir məsələləri nədir? Çözək. Bir məsələni çözəndən sonra, səndə bu məsələyə görə problem varmı? Xeyr. Məndə də yoxdur, keçək o bir mövzuya. Amma bu cür nə idi, deyir Şeyx. Şeyx Bəsim deyir, İmam Albani bu cür nə idi? Deyə başladı bizlə bu cürə neynəməyə? Niqaş eləməyə, subhanallah. Şeyx Bəsim deyir ki,
münazaramız deyir, işə namazından sonra fəcrin azanına bir saat qalmış həkim davam elədi. 4-5 saat şeyxlə söhbət elədi. Şeyx deyir ki, Şeyx Bəsim deyir ki, 3-cü günü idi deyir. 3-cü günü idi, sabahlar bizdə mədrəsə olduğuna görə, məktəb olduğuna görə biz dedik ki, biraz istirahat eləyək, mədrəsəyə gedək, nədir? Yorğun olmayaq. Şeyx deyir, məclisdən ayrılanda bizə dedi ki, bu günləri mən gələcəm. 4-cü gün axşam nədir? Mən gələcəm sizinlə danışmağa. Biz də razı olduq deyir. Subhanallah, deyir ki, 4-cü gün axşam gəldi. Şeyx düz cümə gününün nədir? Fəcrinə kimi. Cümənin fəcrinə kimi, sübh namazına kimi deyir, bizlə nə edir? Danışdı deyir. Subhanallah. Şeyx Bəsim deyir ki, həmin günü deyir, həmin gün, cümə günü. Orada olan deyir, bizlə olan deyir insanlar, hamısı deyir nədir? Sələfiliyi qəbul etdik deyir, Allahu Akbar. Həmin günü deyir, fəcr namazını məsciddə şeyxlə bərabər qıldıq deyir. Fikir versiniz. Hamımız deyir, düşdü, getdi deyir, məsciddə deyir. Məsciddə, fəcr namazı məsciddə qılmağa. Allah rəhmət etsin, İmam Albaniya. Allah ona rəhmət etsin, həqiqətən. Allahu aləm, indi mən danışacağım onun niqaşında da, hamısı burada mövcuddur, Allahın izniyle. Orada nələr baş verir? Yəni, orada nələr baş verir, bir Allah bilir. Bir də orada olanlar, necə ki, Şeyx Bəsim bunları danışır. Deyir ki, yolla gedirik, deyir, fəcr namazına gedirik. Aramızda, deyir, işıq stolbaları olur, deyir. Və yaxud da ağaclar, deyir, keçirdi. Oranı, deyir, o stolba və yaxud da ağaclar bizi ayırır, deyir. Məsəl üçün, 4-5 nəfər gedirik. Stolba gəlinə inəmək lazımdır. 2 nəfər buradan, 2 nəfər buradan keçirdi. Oradan keçən kimi deyir, bizə salam verir, deyir. Rahmetullah aleyh. Esselamu aleykum, rahmetullah. Biz deyirik ki, aleykum, selam, təəccüblənirdik. Biz bərabər yol gedirik, necə deyir, bizə salam verir. Deyir, bilirsinizmi, deyir, bu sünnədir, deyir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu zünə eləyərdir. Fikir versiniz, həm onlara əqidəni, həm də nə deyir, sünnəni öyrədirdi. Rahimehullah. Rahimehullah İmam Albani. Necə ki, subhanallah, yenə başqa bir şey yadıma düşdü. İmam Albani dünyasını dəyişəndə məğrib namazından sonra yəni cəmaatı gözləməyiblər. Şeyxi kəfənləyiblər, yuyublar, dəfn eləyiblər. İbn Useyminə zəng eləyiblər ki, bəs şeyx dünyasını dəyişib. İbn Useymin deyib ki, rahimehullah, biz də gedək dəfninə. Deyiblər, şeyxi artıq dəfn eləyiblər. İbn Useymin ağlayır orada. Deyir, Allah sənə rəhmət eləsin. Necə ki, diriliyində deyib bizə sünnəni öyrətdin deyir. Öləndə də deyib bizə sünnəni öyrətdin deyir, subhanallah. Əsl odur ki, nədir? Ölən kimi dəfn olunsun deyir. Rahmetullah əleyh. Allah hamısına rəhmət eləsin. Sonra deyir, namazla bağlı məsələləri məsciddə bizə bir-bir öyrədir. Dedi, bilirsinizmi Muhammed sallallahu aleyhi ve sellem nə cür namazları qılıb deyir. Biz deyirik, bilmirik deyir, ey şeyximiz deyir. Bizə də öyrədir, bu cür eləyib, bu cür eləyib. Sallallahu aleyhi ve sellem. Sonra barakallahu fikum şeyx deyir, biz deyir, orada olduğumuz məclisdə 10-15 nəfər idi deyir. Hamımız deyir, Allahın izniyle nədir? Sevrildi deyir, fikirlərimiz deyir, döndü deyir. Artıq deyir, bizdə deyir, qəlbimizdə nur var deyir. Həqiqətən bidət. Fərqi yoxdur, təkfirsi olsun, əşari olsun, maturidi olsun, yəni qədəri olsun, kim olur olsun. Bidət zülmət. Bidət qəlblər üçün zülmət həqiqətən. Sələfilik yəni Muhammedin sallallahu aleyhi ve sellemin davamsızlığı nədir? Nurdur. Vallahi sünnülük nurdur. Vallahi. Bunu sünni əhli olanlar bilirlər ancaq. Allah bizi sabit eləsin. Subhanə və təala. Deyir ki, bu cavanlarla deyir, niqaş etdikdən sonra deyir ki, bizim şeyximiz hansı ki bizi öyrədir deyir. O deyir, dayanmadı deyir. Axı bizim deyir, sayımız 10-15 deyil deyir. Sayımız deyir, yüzlərlə. Düşdü deyir, bir-bir deyir evlərə, hansı ki o tələbələr var idi. Hamısına deyir, başladı dəvət eləmə. Dedi, xəbərimiz olsun deyir, biz bataqlıqdaymışıq, subhanallah. Hamısına nə inir deyir, bir-bir qapılara düşüb olana dəvət eləyir. Hansı ki, indi Şeyx Albani yox, bizim o şeyximiz hansı ki bizə Seyyid Qutubun kitablarını oxuyur, deyir o. Şeyx Bəsim, Həfizəllah deyir ki, bizim müəllimimiz, hansı ki deyir, bizi öyrətmişdi, bizə dedi ki, xəbərimiz olsun sabahları tezdən, bu məktəblərin qabağında sıralar olmur o tələbələr? Lövhə demirlər, lövhə. Sıranın qabağında deyir, çıxıb nə edəcəm? Tövbəmi elan edəcəm və bizim batil üzərimizdə olduğunu deyir, cəmatı elan edəcəm. Subhanallah, subhanallah. Şeyx Bəsim deyir ki, dedik ki, ay şeyx, bu cün eləmə deyir. Ayıbdır deyir. Biz deyir, dönənə kim deyir, bizi nətər tanıyırlar deyir. Bunlar, biz belə deyir də, bərk gedən adamlardırlar, təkvir zəmat elə olurlar da, Allah idarət versin. Bunlar sözünün qabağını söz qoyan olmur. Nəfsimiz deyir, baxın, subhanallah, iblis gönə inir, Allah haqq var.
Nəfsimiz deyir bizə, deyir, razı olmur ki, nəfsimiz bizə imkan vermir ki, bizim şeyximiz deyir bu cür eləsin. Dedi ki, yaxşı eləmərəm deyir. Səhər deyir asıldı deyir biz məktəbin deyir qabağında deyir. Gördüyü deyir çıxdı mikrofonla deyir. Minlərlə tələbə var deyir orada. Mindən çox tələbə və müəllimlərdir. Çıxdı dedi ki, bax bu cür nə olub, bu cür nə olub, bu cür nə olub. Nasiruddin Əlbəni rahimehullah səbəb oldu ki, biz nədir? O batil əqidəni tərk eləyək. O batil mənhəci tərk eləyək nədir? Sələfin əqidəsini öyrənək. Şeyx Bəsim Həfizəullah deyir ki, aramızda bir nəfər var idi, subhanallah. O deyir, çox inatkar idi. Həddinə artıq inatkar idi. Şeyxlə deyir, nədir? Barışmırdı. İmam Əlbani ilə deyir, barışmırdı. Və elə oldu ki, deyir, subhanallah, Şeyx Əlbani deyir, gedib onunla deyir, görüşdü deyir, şəxsi olaraq. Şeyx Əlbani getdi onun evinə deyir, görüşdü. Biraz deyir, dəyişirildi deyir. Sabahsı gün deyir, yəni təzdən dedi ki, yox, yenə şeyxlə barışmadım. Dedi, şeyx burada da, Urdundadır, Yardaniyadadır, gəlsin yenə. Deyir, bu dəfə deyir, biz özümüz getdik deyir, şeyxlə deyir. Məcmua deyir, yəni zaman şəkilində tələbələr. Biz də şeyxlə getmişik deyir, nədir? Baxaq görək deyir, oradakı yəni, münazara nə cür olacaq? Maraqlı gəlir, artıq onlara maraqlı gəlir. Şeyx Bəsim deyir ki, Həfizəhullah, artıq deyir, İmam Əlbani deyir, nədir? Həmin adamla deyir, həmin adama deyir ki, bəlkə mən sən suallar verim deyir. Hansı ki, o fikirdə qalıb. O razılaşma, dedi, yox, mən özümün suallarım var, sənə verəcəm. Şeyxə, deyib ki, yaxşı, nə cür nəsə sənlə olsun. Şeyxə deyir, suallar verir, deyir. O sualları inşallah oxuyacaq Allahın izniyle. Bu məsələləri inşallah müzakirə edəcək. Nə cür olub ki, nə cür olub ki, Allahın izniyle. Həmin o tələbələr də, Şeyx Bəsimgildə, o cəmaat da hidayət olunub. İmam Əlbani onlarla nə cürə münaqişə eləyirmiş. Nə cürə onlarla nədir? Niqaş edirmiş. Həmin o adam deyib ki, yaxşı deyib. Sanki belə deyib də, şeyxi yola verən kimi. Nədir, nədir, şeyx ondan uzaqlaşsın, tələbələr ondan uzaqlaşsın, nədir? Öz fikrində qalsın. Şeyx Bəsim deyir ki, subhanallah, bizdən sonra deyir, şeyx deyir, 3 dəfə deyir ona, 5 saat, 6 saatlıq məclislər elədir. 3 dəfə deyir. Danışırmış əməli başı salırmış. Yenə deyir, nədir? İqna olmur deyir, subhanallah. Barışmır deyir şeyxlə. Sonra deyir, elə oldu ki, deyir, subhanallah, həmin deyir, bu adam deyir, tutuldu deyir. Nəyləsə elədi deyir, tutuldu, türməyə düşdü deyir. Həmin o hansı ki, inatkar idi, şeyxdən qəbul eləmirdi, Allah qorusun. Sonra deyir, subhanallah, oradan türmədən qaçmaq istəyirmiş. Qadın paltarı giyinib, saqqalını qırxıb, Allah qorusun. Çıxanda da türmədə işləyənlər, yəni qadının yerişindən, kişinin yerişindən deyil, biliblər mi, tutublar. Uzun qıssadır, oralar bizə önəmli deyil. Sonra deyir, 3 ildən sonra deyir, nədir? Mərvan deyir, türmədən çıxdı deyir. Mərvan türmədən çıxdı deyir, mülhid kimi deyir. Subhanallah. Allahı inkar edirdi. Nəsəlullah sələməti və ləfi. Allah bizim qəlblərimi sabit etsin. Ya müqallibəl qulubi səbbit qalb alə dinək. Muhammed sallallahu aleyhi ve sellemin bu hədisin, bu duasını çoxlu eləmək lazım. Ey qəlbləri çevirən Allah, qəlbimizi dinin üzərində sabit elə. Şeyx Bəsim deyir ki, artıq deyir, mən deyir, Saudiyə deyir, oxuyuram deyir. Artıq deyir, yaşlaşmışam deyir biraz. Neçə il vaxtlar kezib də. Qardaşımla deyir, gəldim nəyə? Onu ziyarət eləməyə deyir. Saudiyədən gəlmiş deyir tətilə. Getdim deyir, onu ziyarət eləməyə. Gəyib ona dedim ki, bəs biz bir yerdə olmuşuq. Şəfqətim, yəni içimdə ona qarşı şəfqət var idi, deyir, subhanallah. Bir məclislərdə olurduq, bir yerdə olmuşuq. Nə məsələdir, niyə görə yəni, bu vəziyyətə düşündəsən? Deyir ki, mənə dedi ki, yə Bəsim, o Mərvan Şeyx Bəsimə deyib ki, ey Bəsim, məziltum təqulun Allah, subhanallah. Siz hələ də deyir, Allah, Allah deyir, siz deyir, Allah. Allah qorusun. Fikir versin, subhanallah. Yəni, kitaba, sünnəyə tabi olmamaq, yəni, şəri dəlillərə tabi olmamaq nəticəsində fikir versiniz, Allah qorusun. Demə dedi ki, siz deyir, hələ deyir, Allah, Allah deyir, siz deyir, Allah qorusun. Daha da başqa fəsadlar olub, onları zikir eləmək istəmirəm heç. Ona görə, subhanallah, həmişə biz nəyə eləməliyik? Allaha dua etməliyik. Yə müqallibəl qulub. Vallahi, qəlblər Allahın əlindədir, Allah istədiyi yerə çevirir. Ona görə, subhanallah, həmişə Allahdan istəməliyik, Allahın bizi sabit elə. Yəni,
bu məsələlər elə məsələlərdəndir ki, Allah qorusun, burada yəni elm əhlinə, alimlərə tabiçiliyin olmamağı. Elm əhlinə tabiçiliyin olmamağı. Bu günləri Allah qorusun. Elə vaxta gəlib çatmışıq ki, subhanallah. Bu günləri Şeyxülislam İbn Teymiyə, Şeyxülislam İbn Teymiyə, İmam Buxari, İmam Müslim təkfir olunan bir zamanı gəlib çatmış. Allah qorusun. Subhanallah, bilsin nə deməkdir bu? Vallahi, billahi, tallahi. O cünə insanlar üçün Allah bizi qorusun. O cünə insanlar üçün torpağın altı daha xeyirlidir. Vallahi, torpağın altı daha xeyirlidir, nə ki üstündə gəzməkdənsin. İnsanları bu cünə zəhərləməkdənsin. Subhanallah. Məclis olur, məclis olur. O cünə insanlar var ki, İmam Buxariyə, İmam Buxarinin hədisi keçəndə Rahiməhullah deyilir, kimlərsə orada etiraz edir. Deyir ki, nə bilirsən, deyir, o deyir, müsəlman kimi ölüb yoxsa yox. Allahu Akbar. Allahu Akbar. Allahu Akbar. Subhanallah, fikir verin. Allah Subhanahu wa Taala'nın hikmətindəndir ki, Allahın Subhanahu wa Taala'nın qudrətindəndir ki, qudrət nişanələrindəndir ki, özünün kitabından sonra, yəni özünün kəlamından sonra ikinci kitabdır. Müsəlmanlar və qeyri-müsəlmanlar buna ittifaq ediblər. Hətta qeyri-müsəlmanlar var, müstəşriklər var. Onlar da bilirlər ki, müsəlmanlarda nə var? Elə bir kitab var ki, bunların belə deyək də müqəddəs kitabıdır. Muhammedin sallallahu aleyhi ve sellem'in hadisleri, sahih hadisleri orada cem eden birisi. Yani o cürlü insanları takvir eləmək Allah korusun. Sizce səbəb nədir? Nə cür oldu ki Şeyxülislam İbn Teymiyyə takvir olunur? Nə cür oldu ki İmam Buxari? Səbəb bilsin nədir? Əslində hamımız bilirsin. Səbəb havadır, hava. Mənim dediyimə uyğun gəlmir. Siz deməyin Şeyxülislam İbn Teymiyyə rahiməhullah elə buna görə bəyənilmirmiş. Buna görə düşmənçilik edirlər. İstənilən bidət firqəsini gətirir. İstənilən bidət firqəsi. Vallahi, bilə istisna. İstisnasız. Bir nəfər bidət firqəsi gətirir, desin ki, Şeyxülislam alim olub. Var elə bir dənə bidət firqəsi. Bütün hamısından eynəyib, hamısından vuruşub olan, subhanallah. Yəni, onların bidətlərini ortaya çıxarıb. Deyib ki, sizin yolunuz Muhammedin yolu deyil, sallallahu aleyhi ve sellem. Muhammedin yolu deyil, sallallahu aleyhi ve sellem. Sizin yolunuz Abu Bakr'ın, Omar'ın, Osman'ın, Ali'nin yolu deyil. Ona görə də bu insanlar baxırlar ki, subhanallah, yəni bir vaxtlar belə deyək də, Şeyx Albani idi, daha doğrusu ondan da qabaq, bir vaxtlar tələbələr idi, onlar haqqı gizlədirlər, nə bilim, başqa-başqa adlar və s. kafirlərdir. Tələbələrdən keçdilər nədir? Alimlərə, İbn-i Suyminə, İmam Albani, İbn Bəzə. Gördülər ki, yox, bunların da dedikləri elə yavaş-yavaş yuxarıya kim gedir də? Çünki sələfi mənhəzi bir mənhəzi də, subhanallah. Dünyanın harasında olursa olsun, bu mənhəz nədir? Sələf mənhəzi bir dənədir. Azərbaycanda olsun, Afrikada olsun, Yordaniyada olsun, Saudiyada olsun, Rusiyada olsun. Harada olursa olsun nədir? Elhamdülillah, sələf mənhəzi bir dənədir. Fikir verirsiniz? Bu cünə gəlib. 14 əsrdir bu cünədir. 14 əsrdir bu cünədir. Elhamdülillah. Sonra gördülər ki, yox, İmam Albani'nin də, İmam İbn Hüseyminin də və digər alimlərin də sözləri nədir? Elə onların dedikləri kimidir? Dedilər, madam ki, bunlar bu cünədirsə, kafirdirlərsə, Allah korusun. Onda İbn-i Teymiyyə də bunlar da İbn-i Teymiyyənin dediklərini deyirlər. Onlar kitablarını oxuyurlar. Fikir versiniz, silsiləvi Allah korusun. Hətta tabeynləri belə qəbul etmirlər. Tabeynləri. Güyam ki, şeytan onlara bir dənə mədrəsə qurub beyinlərində. Şeytanı mədrəsə. Yəni, güyam ki, nədir? Sahabələr, bir dənədir Muhammed sallallahu aleyhi ve sellem. Güyam ki. Kaş ki, bu cürünə olaydı, subhanallah. Kaş ki, bu cürünə olaydı. Yəni, o cürünə qəbildə olan insanların beyinlərində mədrəsə var. İstənilən məsələ gəlir onlara. O mədrəsədə fikirləşirlər, görürlər, doğrudursa, uyğun gəlirsə, uyğun gəlir. Uyğun gəlmirsə, rədd edirlər. Sahibi kim olursa olsun. Siz düşünün ki, subhanallah, o insanlar, o imamlar həyatlarından keçiblər, Allahu Akbar. Ömürlərini qoyublar, la ilahe illallah. 12 əsrdir. Yəni, İmam Buxarinin kitabı 12 əsrdir. İttifaq olunub bütün müsəlmanlar tərəfindən. İnsanlar və cinlər təsdiqləyib. Subhanallah, sən Allahın dinindən heç bir şey bilmədiyin bir halda, sən Allahın kitabından bir dənə ayəni düz oxuya bilmirsin. Səhvə demirəm. Vallahi bir dənə ayəni sən təcvidlə oxuya bilmirsin. Subhanallah, sən bax, bu günə gəlmirsən İbn Teymiyyə təhkir edirsən. Allahu Akbar. Görün, zülümət hara gəlib çatıb, Allah qorusun. Bunlar müsibət. Ona görə ilac nədir? İlac Allahın kitabı, Muhammedin sallallahu aleyhi ve sellem sünnəsi, sahabələrin fəhmi, Rabbani alimlərin nədir? Fikirləri. O Rabbani alimlər ki, onlar bayaq dediyim kimi ömürlərindən keçiblər. Həyatlarını qoyublar. İmam Tabari rahimehullah, İmam Tabari 14 yaşından evindən çıxıb
70 ildən çox dünya həyat ömür yaşayıb. Geri dönməyib subhanallah. Evindən çıxdığı, ölkəsindən çıxdığı ölkəyə geri dönməyib. Elm dalınca gedib, Allahu Akbar. Bu insanlar ömürlərini Allah üçün həsr eləyiblər. Fikir verirsiniz? İmam Albani rahimehullahın tələbələri danışırlar. Deyirlər, şeyx gündə 15-16 saat hər gün oxuyurdu. Hər gün bu insanın oxuma proqramı 15-16 saat. Özü subhanallah, İmam Albani, Allahu Akbar. Peyğəmbər sallallahu əleyhi və səlləmin, fikir verirsiniz? O insanların həsədlərindən, xainlıqlarından, pisliklərindən istəmirlər ki, nədir? Bu cür olsun. Rasul Ərəb ölkələrindən danışıram. Rasul sallallahu əleyhi və səlləmin hədislərini Allahın izni ilə. Hansı ki, o hədislər kitabında keçir. Nəsəidə, İbn Əbu Davudda, İbn Məcid ilə axirihi. Bu kitablarda nədir? İmamlar məscidlərdə xutbə verəndə cümə günləri sahahahu Albani, da'afahu Albani. İmam Albani sahihləşdirib, İmam Albani zəifləşdirib. Subhanallah. Allah bu kişinin adını ucaldıb. Bütün Ərəb, yəni Şeyx Məşhur Həfizəhullah danışır, İmam Albani tələbələrindəndir, böyük tələbələrindən. Deyir ki, dünyanın deyə məşriqini, məğribini gəzdiyidir. Dünyanın məşriqini, məğribini gəzdi. Elə bir məscid olmadı ki, ora gedək. Orada deyir, Peyğəmbər sallallahu əleyhi və səlləmin namazı haqqında olan kitab var. Peyğəmbərin sallallahu əleyhi və səlləmin namazı kitabı, İmam Albani kitab. Onu görməyidi. Fikir versin, subhanallah. Bu insanları Allah ucaldıb, subhanahu təala. Bu insanları Allah ucaldıb. Ona görə nədir? Tabi olmaq, vallahi bu nədir? Bir, nəcür deyirlər? Bu nəsihətdir, Allah rızası üçün. Kim istəyirsə, kimsə səsimi eşidirsə, Allah üçün nəsihət. Vallahi ki, Allah üçün nəsihət ki, nə badə nədir, nə badə havalara uyma. Nə badə demək ki, bu mənə belə gəlir. Bu mənə belə gəlir məsələsi var, subhanallah. Bu insanı məhv eləyir. Sən kimsən ki, subhanallah, mən kiməm ki, mənim də nəyim olsun, mənim elə gəlir söhbətim olsun. Kiməm ki, nəyin qabağında? Bu dörtlüyün qabağında. Dörtlüyü hansıydı? Kitab, sünnə, sahabələr, Rabbani alimlər. Subhanallah, birbaşa nə eləməsən, birbaşa təslim olmasın. Yəni, bizim sələflərimiz olub, bizim peyğəmbərlər bu cün olub, sahabələr bu cün olub, haqqa tabi olmaq. Səmi'nə və ata'nə, eşitdik və itaət etdik. İbrahim ə.səlam haqqında Allah subhanətlə nə deyir? İzqalə ləhu rabbuhu əslim. İbrahimə fikir versiniz. Bir zaman deyir, Allah deyir, İbrahimə təslim ol dedi. Nə dedi İbrahim ə.səlam? Qalə əsləmtu li rabbil aləmin. Tabi oldum aləmlər Rəbb olan Allaha. Subhanahu təala. Ona görə bizim üzərimizə düşən, biz sıravi müsəlmanların üzərinə düşən nədir? Bu Allahın dinini öyrənmək. Allahın kitabından, Muhammedin sallallahu əleyhi və səlləm sünnəsindən, sahabələrdən bir də nədir? Rabbani alimlərdən. Birdən kimsə deyək ki, Rabbani alimləri niyə görə deyirsiniz? Bəs üç məsələ deyilmi? Sahabələrə kim? Allah bizə deyir Subhanahu təala. Allah Subhanahu təala buyurur ki, "Fəsəlu əhləz-zikri in kuntum la ta'lemun." Bilmədiklərinizi bilənlərdən soruşun. Təfsirçilər nə deyirlər? Bilənlər kimdir burada? Elm əhli alimlərdir. Allah mənə əmr edir ki, Amid olaraq, Əhməd olaraq, Muhammed olaraq, mən hər hansı bir məsələni nədir? Soruşum alimlərdən. Allah mənə qadağan edir ki, haram edir. Haramdır ki, nədir? Bilməyən insanlardan soruşmaq. Haramdır. Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisi nədir? Sallallahu əleyhi və səlləm. Deyir ki, vaxt gələcək deyir, Allah qorusun. İnsanlar deyir, özlərinə deyir, başlasa siz edərlər. Fikir versiniz? Allah qorusun o gündən. Hədis uzundur, bizə lazım olan yerini aşıram. Və deyir, suallarını deyir, onlara verəcəklər. Onlar da elimsiz şəkildə, fikir verirsiniz, elimsiz şəkildə deyir, cavablandıracaqlar. Əftu bi qayri ilmin. Dallu fa adallu, subhanallah. Azıb və azdıracaqlar. Allah o gündən qorusun. Şeyx Salih Əl-Fəvzan Həfizəhullah bu hədisin şərhini danışanda özünü saxlaya bilmir, subhanallah. Qəhər boğur onu, ağlayır. Deyir ki, qorxuruq ki, elə bir vaxta gəlib çatmış. Həqiqətən, doğrudan da biz elə vaxta gəlib çatmışıq ki, subhanallah. Suallar. Elimsiz insanlara yönəlir. Yəni, ola bilərmi ki, Allah haqqı, bu ümmətin dağ olan alimləri, qalsın kənarda, suallar verilsin kimə? Allahın dinindən heç bir şey bilməyən. Yəni, Allahın dinindən bu insan sıfırdır, subhanallah. Heç bir məlumatı yoxdur. O cürünə alimlərin qabağında, subhanallah. Yadıma gəlir bizim, son olaraq, barakallahu fikum, bizim şeyxlərdən biri danışırdı. Bu fıqh məsələlərində, hansı ki, İmam Əhməd belə deyib, məsələn, İmam Məlik belə deyib, Əhməd ibn Həmbəl belə deyib, ilə əxirihi, yəni bu alimlərin arasında olan yəni fıqh məsələlərinin ixtilaflarından danışırdı. O bir dəfə bir dənə söz dedi, subhanallah, heç vaxt yadından çıxmaz. Dedi, siz elə bilirsiniz ki, deyir, onların arasında olan deyib, bu ixtilaflar deyir. Yəni, belə deyək də, bizdə deyir, olanlar kimi deyir, bizimki kimi deyir. Subhanallah deyir, nəinki deyir, orada rəy bildirmək, danışmaq, nəfəs ala bilməzdik deyir. Və belə, nəfəs almağa deyir, cürət etməzdik o məclislərdə olsaydı deyir.
belə elmi şəkildə bəhslər eliblər. Rahiməhumullah. Elmi şəkildə onların kitablarına baxanda deyirsən ki, subhanallah, görəsən bunlar bəşər olmayıblar, Allahu akbar. İnsanlar həyatlarından keçiblər. Ona görə nədir? Barakallahu fikum. Nəsihətim odur ki, həm özümə, həm də sizlərə. Allahın izni ilə, Allahın izni ilə salamat qalmaq üçün. Vallahi ki, yoxsa ki, nəfslərimizə qalsa, havalarımıza qalsa, Allahu akbar. Allah qorusun. Azğınlıqdır. Necə oldu o insanın axırı, Allah qorusun. Bu insandan yüzlərlədir. O insandan nədir? Yüzlərlədir. Biz bu cür şeylər danışanda kimisə, Allah qorusun, ayıblarını danışmaq üçün, kimisə məsələlərinə, şəxslərinə toxunmaq üçün deyil, vallahi ki. Sadəcə olaraq nədir? Sadəcə olaraq odur ki, kitaba, sünnətə tabi olmamaq budur. Sənə şəri məsələlərdə nə gəldisə, demək ki, bu cürət, qəbul elə. Yoxsa ki, Allah qorusun, bu, elə ki, o mücarrad olaraq, bayaq dediyim ki, o qapına sığırsan, insan açır ya qapını. Mənə elə gəlir. Bu nə cür ola bilər? Bəs sən nə deyirsən bu məsələyə? Subhanallah. Bu insanların rəyindəndir. Yenə Şeyxülislam deyir. Deyir, bi eyyə aqli nəhkum deyir. Kimin aqlına da hökum verir, subhanallah. Yüzlərlə insan var, şəriətdə bir dənədir. Hərə bir dənə cavab deyəcək, hərə bir fikir söyləyəcək. Bu elədimi ki, subhanallah. Allah qorusun, ən pis məsələlərdə nədir? Deyir, sən bəs, buna nə deyirsən, deyir, filan kəsə nə deyirsən? Qardaş, mənim fikrimi sən deyirsən, subhanallah. Sən denən ki, şəriət nə deyir? Sən mənim fikrimi deyirsən, subhanallah. Belə də deyirlər, həqiqətən. Deyir, bəs, filan kəsə nə deyirsən, aynı olaraq soruşurlar. Bu məsələlər haqqında danışacağıq Allahın izni ilə. Bizdə bir dənə məsələ qaldı. Nədir? Şeyx Albaninin o gənclərlə münaqişəsi. Nə cür oldu? Nə cür oldu ki, onlar nədir? Sələfiliyi qəbul etdilər, elhamdülillah. Nə cür oldu ki, onlar hidayət yolunu tapdılar? Şeyx onlara görsün, nələr deyib orada? Bunu inşallah gələn dərs Allahın izniyle götürəcəyik, Allahın gücü qüvvəti ilə. Allahdan dilərəm, Allah eşitdiklərimizi bizim üçün faydalı etsin. Amin. Allahdan dilərəm ki, Allah Subhanahu taala ixlas eləsin bizi sözlərimizə və əməllərimizə. Həmişə Allah Subhanahu taala bu dördlüyə bizə, bu dördlüyü bizə tabe olanlardan etsin. Hansı dördlük? Quran, sünnə, sələflər, Rabbani alimlər. Subhanakallahumma bihamdik. Əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ilək. Barakallahu fikum.